3, 2, 1. Salam, hamınızı salamlayırıq. Mən Əli Əlicanlı və Məhəmmədlə bir yerdə biz bugün sizə kofenin əsas hissələrindən biri olan cupping ilə bağlı mini seminar keçmək istəyirik bu videorolik yöntəmi ilə. Bizim məqsədlərimiz keçən videoda dediyimiz kimi ölkənin kofe sferasını inkişaf etdirməkdir, düzgün formada, düzgün insanlarla və bunun ən önəmli hissəsi kofeni dəmləməkdən də qabaq onun dadını başa düşməkdir. Cupping üsulu bu dadı başa düşmək üçün ən önəmli üsuldur. Cupping nədir? Kofenin turşuluğunu, acılığını, şirinliyini, aftertaste-ini, hətta üyüdülən formasındakı qoxusunu, yaş formada olan qoxusunu və kofenin digər xarakteristikalarını, qovurmalarını, dadını müqayisə etmək üçün standartlaşdırılmış bir üsuldur. Cupping üsulunda konkret olaraq insan səhvinin belə deyim, yolu azdır. Çünki sadəcə olaraq kofe üyüdülür, düzgün formada üyüdülməlidir. Düzgün su temperaturunu qoymağı məncə hamı bacarır. 95-94 dərəcə bunu hamı qoya bilir inşallah ki. O qədər də deyilik, yəni onu bacarır. Bunu düzgün eləmək lazımdır. Sadəcə dəqiqələrdə olan, düzgün dəqiqədə olan düzgün hərəkətə fikir versəz, sadəcə kofe üyüdülür, əlavə olunur, 4-cü dəqiqədə üstü yığılır indiyəcək, su əlavə olunur. Yəni çox sadə. Cupping budur. Okay, üyüdülür. İndi burada sual, necə üyüdülür? Kofe cupping zamanı necə üyüdülməlidir? Cupping zamanı kofe üyüdülməlidir. Hardasa French press-dən biraz narın. Narın yəni var böyük üyüdülmə, var kiçik üyüdülmə. İnsanlar başa düşsün deyə. French press-dən daha kiçik, yəni ən böyük üyüdülmə növlərindən daha kiçik. Belə sizə deyim, hardasa 859 mikron cupping üçün uyğun sayılır, SCA standartlarına uyğun olaraq. Hardasa normal V60 dəmlədiyiniz üyüdülmə dərəcəsindən biraz böyük, narın dəniz duzu boyunda eləyə bilərsiniz. O boyutlarda eləyə bilərsiniz. Biraz böyük də eləyə bilərsiniz, biraz kiçik də eləyə bilərsiniz. Bu yenə deyirəm, dad balansını özünüz görəcəksiniz. Ən yaxşı ümumiyyətlə narın dəniz duzu formasından başlamaq və oradan görəcəksiniz üzərində yaranan hissədən ki, bu hissə nə dərəcədə düzgündür, boşdur, yoxsa normaldır. Oradan siz üyütməni normal başa düşəcəksiniz. Cupping necə olunur? Cuppingin olunmağını ilk öncə biz sizə sözlə deyəcəyik. Cupping olunur necə? Sadəcə olaraq kofe dənəcikləri düzgün formada üyüdülür. Üyüdüldükdən sonra kofe dənəcikləri kaplara əlavə olunur. Kaplar 200 ml su tutmalıdır. Və var keramik kaplar, var plastik kaplar, digər kaplar da var. Ən yaxşı keramik və yaxud plastikdir. Plastik olan bizdə barista hasılı kaplarıdır. Keramik adi keramik kapdır. 12 qram kofe əlavə olunur, 11-12 qram və 200 ml su əlavə olunur. İlk öncə su əlavə olmamışdan qabaq kofenin üyüdülmüş formada qoxusu ilə tanış olacağıq. Üyüdülmüş formada qoxusundan sonra kofenin suyu əlavə olunduqdan sonra wet aroma, yəni yaş aroması ilə tanış olacağıq. Bunların hamısını qeyd edəcəyik. Aromalarda həm onun intensivliyini yazırıq, həm də iyi ilə tanış oluruq. Qoxu ilə tanış olduqdan sonra, yəni 4 dəqiqənin tamamında biz mütləq şəkildə onun üzərində əmələ gələn lay hissəsini, yəni krem deyək, indi hərə bir şey deyir, o lay hissəsini götürürük. Yenə bir 4 dəqiqə gözləyirik, 5 dəqiqə gözləyirik. 8-9-cu dəqiqədə hardasa kofe 70 dərəcəyə düşdüyü zaman dadına baxırıq. Xüsusi dadına baxma üsulu var, onu da göstərəcəyik hava yolu ilə. Dadına baxdıqdan sonra 3 dərəcədə onun dadına baxılır. Kofenin dadına baxmaq burada hardasa 3-4 dərəcədə məsləhət görülür. 13-15 dəqiqə cupping eləyənlər var, yəni nəzərinizdə olsun. Ortalama 12 dəqiqə cupping olunur. 70, 50, 40 dərəcədə kofenin dadına baxılır. Bu dadlarda kofenin dadı analiz olunur. Onun qovurması, onun dadlarının balansı, aftertaste və bütün bunların hamısının özünün intensivliyi, aftertaste nə qədər qalıcıdır, nə qədər qalıcı deyil, turşuluq sitrikdir, təbii turşuluqdur, acılığı hansı səviyyədədir, bunun bədəni hansı səviyyədədir, bədəni silkidir, kremidir, yoxsa velvetidir. Yəni bunların hamısı qeyd olunur. Bu bizə kofenin kimliyini, mənliyini göstərir ki, kofe necə kofedir. Bəli. Cuppingə başlamamışdan əvvəl sizi kofemizlə tanış edeyim. Kofemiz, buyurun, İndoneziya kofesidir. Gördüyünüz kimi kofe dənlərimizə yenə uzaqdan baxırıq. Baxırsınız. Kofe dənlərimiz iri dənlərdir, natural prosesdir, anaerobik prosesdir. Bunu əvvəlcədən bilirik xarakteristikalarını. Cupping eləməmişdən qabaq ilk öncə kaplarımızın tərəzidə tarını çıxardırıq mütləq dərəcədə və 12 qram kofe əlavə edirik. 2 kapdan istifadə edəcəyik. Niyə görə 2 kap? Bunu çox adam soruşur. Ümumiyyətlə kofeni seçdiyimiz zaman diqqət edirik onun defektlərinin sayına, neçənci qreyd olmağına və cupping elədiyimiz zaman da mütləq dərəcədə üyütməsinə. Bütün bunlar bir-biri ilə müqayisə olsun deyə və sabit və bərabər dadı müqayisə eləyə bilək deyə, o dadı analiz eləyə bilək deyə eyni kofeni 2-3 kapda cupping eləyirik, dadlandırma eləyirik. Bu həm onun üyütmə dərəcəsində birdən kaplardan biri defekt olsa digəri ilə müqayisə olunsun deyə bizə lazımdır. Həm də sabitlik üçün, bərabərlik üçün bizə lazımdır. Cuppingə başlamamışdan qabaq birinci cupping eləyəcəyimiz kofedən
Biraz 3-5 dən hardasa qrinderimizi əlavə edirik. Bu flash deyirlər. Əvvəlcədən qrinderimizi hazırlamışıq ütmə dərəcəsini. Kofemizi birbaşa kapın özünə üydürük. Bu birinci kap. Bu ikinci kap. Bu qədər sadə. Eyni şeyi, eyni prosesi siz əl qrinderlə də eləyə bilərsiniz. Üydülmüş kofelərimiz hazırdır. Əvvəlcədən suyumuzu 95 dərəcə temperaturdan tənzimləmişik. Hal-hazırda mən sizə cupping stolunda üydülmüş kofenin düzgün formada qoxusuna necə baxılır bunu göstərəcəm. Kofemizin hal-hazırda dən formasını və kofemizin üydülmüş halını biz görürük. Əziz baristalarımız, əziz sahibkarlar, əziz bu cuppingi kim eləyirsənsə, bu cuppingi etdiyimiz zaman zəhmət olmasa qapı qaldırıb iynəməyə ehtiyac yoxdur. Birincisi, stolda sizdən başqa insanlar da bilirsiniz, burada qatar sıralaması adlandırılır. Yəni, hamı bir-birinin dalınca kaplara baxır. İndi biz 2 kapdan istifadə edirik. Bilirsiniz ki, baristikada kofe növləri tez-tez dəyişir. Yəni, biz 15-20 kap qoyuruq. Bir-bir qaldırmağımıza ehtiyac yoxdur. Cuppingin etik davranış qaydaları var. Siz cupping elədiyiniz zaman sadəcə əyilib, qoxusu ilə tanış ola bilərsiniz. Məhəmməd, sən də göstər istəyirsən, qoxu ilə tanış ol. Elə. Məhəmməd belə zarafatçılıdır. Məhəmməd gətir qoy. Belə eləməyə ehtiyac yoxdur. Bu başımıza gəlib həqiqətən. Sadəcə əyilirsiniz, kofenin üydülmüş formasının, yəni hələ su ilə təmasa keçməmiş formasının iyi ilə tanış olursunuz, aroması ilə tanış olursunuz. Qoxusu ilə tanış olduğunuz zaman siz orada tanış olduğunuz qoxunu beynimizə analiz edirsiniz. Əgər belə deyim, ümumiyyətlə bu prosesdə heç vaxt iştirak etməmişsinizsə, ilk öncə rənglərdən istifadə edə bilərsiniz ki, aldığınız qoxu hansı rəng paletinə daha uyğun gəlir. Oradan həmin rəngə uyğun meyvələr və yaxud digər nə ki, kofe terminlərində istifadə olunur. Məsəl üçün, əgər siz tünd iyilər hiss edirsinizsə, bu şokolad ola bilər, ədviyyatlar ola bilər və yaxud meyvə qoxuları hiss edə bilərsiniz, turşuluqlar hiss edə bilərsiniz. Məsəl üçün, çiyələk qoxusu gələ bilər, sizə böyürtkən qoxusu gələ bilər, üzüm qoxusu gələ bilər. Bunların hamısını sadəcə beyninizdə siz analiz eləməlisiniz. Məşhur bir dənə mifologiya var ki, beyində melka motorika var. Ümumiyyətlə, siz bu iylərin, dadların hansı ilə ki, tanışsınız, bunu siz işlətməlisiniz ki, o sizin yadınıza gəlsin. Siz cupping prosesini nə qədər çox istifadə eləsəz, o qədər sizin dadı tanıma hissiyatınız daha da güclənəcək və bu burunsuz mümkün deyil. Siz mütləq qoxunu burundan düzgün formada hiss eləməlisiniz. Hal-hazırda kofemizin üydülmüş forması ilə qoxusu ilə tanış olduq. İndi kofemizə suyumuzu əlavə edirik. Dediyimiz kimi hər birində 12 qram kofe var və hərəsinə 200 qram su əlavə edəcəyik. 4 dəqiqə ərzində gözləyəcəyik. Vaxtımızı qoşuruq. Birinci kap suyumuzu bildiyimiz kimi belə əlavə edirik. Biraz dağıtmağınız və aqressiv süzməyiniz məsləhət görülür, əziz tamaşaçılar. 200 ml hazır. Daha siz tam eləyim. Suyumuzu əlavə elədik. İndi hal-hazırda biz kofemizin su ilə kontaktda olan vaxtı qoxusuna baxırıq. Yəni, wet aroma bu adlandırılır. Çox adam bu sualı soruşur, wet aroma nədir? Wet aroma bu adlandırılır. Biz burada bayaq kofenin su ilə təmasda olmayan, sadəcə üydülmüş formasının qoxusu ilə tanış olduq. Bunu beynimizdə qeyd elədik. Burada isə bunun su ilə təmasda olan formada qoxusu ilə tanış olacağıq. Tanış olduq. Hiss etdiyimiz daha çox, yenə keçən dəfəki videoda olduğumuz kimi bəxtimizdən bizə yenə qırmızı meyvələr, daha çox çiyələk likorunun qoxusu gəlir, alkoqolik notları var və bal qoxusu gəlir. Hal-hazırda biz bu kofelerin 4 dəqiqəsini tamamlamağını gözləyəcəyik. 4 dəqiqənin tamamında bu gördüyünüz hissəni qaşıqla qırıb, yəni break deyirlər, buna break edib onu yığışdıracağıq onun üzərindən. 1-4 dəqiqə daha yenə gözləyəcəyik. A few moments later. Artıq 4 dəqiqənin tamamına 20 saniyə qalıb. Nə edəcəyimizi sizə bir daha xatırladıram. İlk öncə kofemizin quru halında qoxusu ilə tanış olduq. Wet aroma ilə tanış olduq. Hal-hazırda cupping spoon vasitəsilə, gördüyünüz cupping spoon vasitəsilə bunun üst hissəsini qıracağıq. Bu formada. İkincində. Üst hissəsini qırdıqdan sonra həmin bu hissəni üzərindən götürürük. Bu biraz praktika tələb edə bilər. Amma öyrənməyiniz üçün mütləq dərəcədə bunu təkrarlamağınız lazımdır. Cuppinglər olanda, cuppinglərin hazırlama prosesində mütləq dərəcədə siz könüllü formada iştirak edə bilərsiniz. Heç vaxt oturub təklif gözləməyin. Gördüyünüz cupping gedir, əlinizi atın. Bu sizin inkişafınız üçün mütləq önəmlidir. Biraz can yandırın inkişaf üçün. Pullu seminar axtarmayın.
Məsələn, pulu keyfiyyətə verin, şəxsə yox. Cupping prosesimiz davam edir. Hal-hazırda 4 dəqiqə, 5 dəqiqəmiz demək olar ki, tamamdır. Bu proses ərzində dəmlənmə gedir. Biz bunun 8-9-cu dəqiqəsini gözləyirik. 8-9 dəqiqənin tamamında dadlandırma prosesi başlayacaq. O da ayrı bir mövzudur. Həmin mövzu haqqında sizlərə indi məlumatlara verəcəyik ki, cuppingin dadlandırma prosesi çox önəmlidir. Mütləq şəkildə bunu doğru formada yerinə yetirmək lazımdır. Kompleksiz, yəni bilirsiniz cuppingin necə olunduğunu göstərəcəyik. Bu forma düzgün yerinə yetirilməyəndə siz dadı tam anlaya bilərsiniz və yaxud anlaşılmazlıq ola bilər. Yəni sadəcə belə sadə kofein dadı ala bilərsiniz, tam şəkildə almaya bilərsiniz və mütləq şəkildə əziz baristalar və əziz sahibkarlar, kim ki burada bu cupping stolunun arxasında durur, mütləq şəkildə ədəb-ərkana riayət eləyək, xahiş eləyirəm. Kofenin dadına baxanda, qoxusuna baxanda pis, yaxşı, wow effekti yaradan, iyrənc effekt yaradan fərqi yoxdur. Heç bir kofeyə mütləq dərəcədə emosiya bildirmirsiniz. Cupping stolunun əsas qaydalarından biri də non-emotions. Yəni siz vəbşə emosiya bildirmirsiniz. Yəni bildirmirsiniz ki, bu yaxşı qoxudur, pis qoxudur. Sadəcə cupping edirsiniz, dadıyla tanış olursunuz, keçirsiniz. Dadla tanış olursunuz, keçirsiniz. Bu gələcəkdə siz özünüzün inşallah kofe industriyamızın daxilində olanda özünüz kofe qovursanız, özünüz kofe dadlandırması eləsəz, sizin hər şeyi tam şəffaf şəkildə anlamağınıza kömək olacaq. Bəlkə də indi mənə başa düşmürsünüz, amma vaxt gələcək başa düşəcəksiniz. Ona görə emosiya bildirməyin. Cupping prosesimiz başlayır. Kofenin dadına baxmaq üçün mütləq şəkildə cupping spunu olmalıdır. Xörək qaşığı və yaxud bu tip qaşıqlar bəli istifadə etmək olur, amma bu cupping qaşığının effektini vermir, çünki onlar o forma üçün hazırlanmayıb. Bu qaşıqlar bu formada olur, hamımızın bildiyi kimi. Kofedən götürürük. Dadı başa düşə biləcəyimiz qədər damcı götürməyin və qaşığı dişimizə yaxınlaşdırıb onu bu formada qəbul edirik. Yəni hava ilə dartırıq. Buna dartmaq da deyirlər. Bu kofenin dadını tam anlamağımız üçün mütləq şəkildə olmalıdır. Bu formada bu dadına baxmaq nə üçün lazımdır? Kofelerin dadına baxdığımız zaman biz nə etməliyik? Mütləq şəkildə bir kapın dadına, hətta eyni kofeyə olsa belə, mütləq şəkildə bir kapın dadına baxdıqdan sonra qaşığımızı əlavə edirik suya, ikinci kapımızın dadına baxırıq. İkinci kapımızın dadına baxdıqdan sonra yenə birinciyə keçirik. Bu cupping nə üçündür? Kofeni içdiyiniz zaman düşünməkdən çəkinməyin. Yəni belə bir hal yaşanmasın ki, bir dəfə içdiniz, dadı ilə tanış oldunuz, analiz elədiniz, tanış olduqdan sonra istilik dərəcəsi xoşunuza gəlməyə bilər və yaxud dad xoşunuza gəlməyə bilər, aroma xoşunuza gəlməyə bilər, ümumi olaraq kofenin verdiyi effekt sizin xoşunuza gəlməyə bilər. Bu effektlərə heç bir emosiya bildirməyin, sadəcə dadla tanış olub kənara çəkilin və əgər siz dadla daha dərindən tanış olmaq istəyirsinizsə, cupping elədiyiniz zaman udmayın, ağzınızda biraz çalxalayın. Yəni kofeni dad reseptorlarına tam şəkildə yönəldin, biraz düşünməyə çalışın və əmin olun ki, siz həqiqətən səmimi şəkildə düşünsəz, kofenin dadları ilə daha yaxından tanış ola biləcəksiniz. Düşündüyünüz zaman dadlara başa düşməsəz, sual verəndə səhv sual verərəm deyə utanıb sualınızdan çəkinməyin, sualınızı verin. Biz burada cuppingdə o da kim rəhbərlik eləyirsə, mütləq şəkildə o sualınızı cavablandırmalıdır. Ola bilər ki, siz qarpız dadına şokolad deyəsiniz, bu normal bir şeydir. Yəni hamı durub hər hansısa bir dadla birdən-birə səhv salmamış öyrənməyib, hamı səhv sala bilər. Çəkinmədən sualınızı verin. Sadəcə siz öyrənmək məqsədi ilə bunu eləyirsinizsə, mütləq dərəcədə sizə sual yaranmalıdır. Yarandığınız suallarda doğru şəxslərdən doğru cavablarla mütləq şəkildə əldə eləyin. Cupping prosesi bu qədər sadədir. Kofemizin dadına bir indi baxdıq. Bunun dadına 3 ayrı formada baxırıq. Yəni daha soyuduqca 70, 40, 50 dərəcələrdə bunun dadına tanış oluruq, soyuq formada dadla tanış oluruq. Kofemizin potensialını görürük. Kofemizin potensialı bizə göstərir ki, burada hansı qovurma səhvləri var. Bu kofeni ümumiyyətlə nə cür istifadə edə bilərik? Espressoda, filtrdə və yaxud həm espresso, həm filtrdə istifadə edə bilərikmi və yaxud edə bilmərik? Bunu kofe bazarına çıxartdığımız zaman hansı cürə insanlara təqdim eləyək? Bütün bu proseslərin bilinməyi üçün, hətta bu cuppingin protokolu belə var. Bu daha dərin mövzulardır. Protokoldan da istifadə eləyib biz komanda şəklində kofeni sizin önünüzə təqdim eləyirik. Yəni kofedən tanış olmağın ən yaxşı, ən rahat yolu budur. O səbəbdən mütləq şəkildə cupping edərkən çəkinmədən adına düzgün baxın. Suallarınızı yönəldin mütləq şəkildə. Suallarınız olmasa inkişaf eləməyəcəksiniz. Mütləq sual verin ki, bizə cavab verək. Görüşərik.